Bilirsiniz də təzə virus çıxıb. Özü də uşaqların arasında daha sürətlə yayılır. Birinci uşaqlar xəstələnir, sonra uşaqlardan ailənin böyük üzvlərinə keçir. Boğaz ağrısı, qızdırma, halsızlıq, ürək bulanma, qusma, öskürək, yəqin ki, bu mənzərə hər kəsə tanışdır. Özü də xəstələndinsə 10 gün, 15 gün adamın yerindən durub addım atmağa, danışmağa heç hey olmur. Bəs nə edək ki, bu virusu, bu xəstəliyi daha yüngül keçirdək, işimizin gücümüzün dalıcan gedə bilək. Mənə diqqətlə qulaq as və ekrandakı ürək zəhmət olmasa qızart. Gördün ki, bir balaca xəstəliyin əlaməti gəlir, üşüdürsən, ücə hiss eləyir də insan. Yaxınlaşırsan, aptekə parafen fulu paraşok alırsan. Qardaş, paraşok içə bilmirsən, parafen fulu tabletka al. Bu ikilinin hər hansı biri istifadə edildiyi zaman soyuq dəymənin və virusun bütün əlamətlərini yüngülləşdirərək bu dönəmi daha yüngül şəkildə keçirməyinizi təmin edir. Heç adam xəstələndiyini hiss eləmir. Ölkənin bütün apteklərində var. Olmasa da əczaçılarımızdan xahiş edin, köməklik göstərib, zakaz verib gətirsinlər. Əgər narahatçılığın varsa parafen fulu ikili ilə bu narahatçılığına son qoya bilərsən. Bu cür faydalı videoların davamı üçün məni mütləq takip et ki, sağlamlığının qeydinə qalan Əzacın Baloğlanla hər zaman, hər mövzuda sağlam qalasan.